Özünü ifadə, fərqlilik yoxsa dəb. Son zamanlar döymələrə maraq artıb. Xüsusilə gənclər buna daha çox meyl edirlər. Tatu ustası Ülvi Abilovun sözlərinə görə müştəriləri əsasən 18-40 yaş aralığında olan insanlardır. Kişilər daha çox qol və sinə, qadınlar isə bilək və topuq nahiyəsində döymə etdirirlər. Tatuların rəngi və forması da zövqə görə dəyişir. Qadınlarda gül ən çox üstünlüyü veriləndir, güldür. Sonra kəpənəkdir, rəngli tatuları daha çox sevirlər. Amma oğlanlarda ən çox qara tatular da üstünlüyü bu hal-hazırda. Jinal boyaları tatu silmə aparatları tərtəmiz, ləkəsiz silə bilir. Amma o boyada vurularkən qatqı və da su falan qatılıb, çoxaldılıbsa, o tatuları silinməyəcək. Döyməyə ən çox gənclərin maraq göstərməsi səbəbsiz deyil. Psixoloq Aidə Nəbiyeva deyir ki, bəziləri tatunu özünü ifadə etmə üslubu hesab edir. Bir çoxları isə bunu sadəcə dövrün dəbi kimi başa düşür. Ünsiyyət çətinliyindən, çəkingənlikdən, bəzən də güvənsizlikdənmi onu zamanında ifadə edə bilmirlər. Yəni, onu bədən vasitəsilə ötürməkdən daha çox zövq alırlar. Yəni, insanlar məni çözsün, mən insanlara kim olduğumu deməyim deyə bir tərzləri var. Cəmiyyətdə də tatuya münasibət fərqlidir. Gözəl görünürsə, onda normal baxıram. Əgər bütün bədən, məsələn, tasudursa, onu çox eybəcər görünür də, bəzi hallarda eybəcər görünür, onda xeyir, xoşum gəlmir. Yəni, nə mənası var? Yəni, bir məna görünür orada sadəcə. Amma insandan insana fərq var. Yəni, heç kimin bir şəxsi həyatına qarışmaq kimi çıxmasın. Mən tatirovka vurdurmamışam, ümumiyyətlə tatov vurdurmamışam və bəyənmirəm. Dermatoloq Ramil Qocayev deyir ki, təyinatı üzrə istifadə edilmədiyi də tatular bir çox təhlükəli xəstəliklərə səbəb ola bilər. Qadınlarda, qızlarda sinə, kürək nahiyəsi, bazunun böyür, bayır səthi və müxtəlif yerlərdə vurulan tatular əksər hallarda keloid çapıq dediyimiz, yəni sağalmayan bir çapıq yaranır. Bundan başqa digər xəstəliklər də var ki, söhbət gedir pediyermiyalar, infeksion dəri xəstəlikləri, göbələk xəstəlikləri, hətta biz geniş yayılmış hepatitin yayılması belə, yəni bu cihazlarla ola bilər. Bir sözlə, bir vaxtlar tatu ustasına üz tutanlar çox keçmir ki, həkim randevusuna yazılmalı olurlar.